Rusiyadan İrəvana növbəti xəbərdarlıq. Ermənistan NATO ilə yaxınlaşmaq istəyirsə, bunun nəyə gətirib çıxaracağını başa düşməlidir. Volodimir Zelenski cəbhəyə daha 450-500 min əskərin cəlb olunması ilə bağlı tapşırıq verdi. İslami Cihad Təşkilatının obyektləri zərərsizləşdirildi. Mərkəzi Bankın sədri dolların alış və satışında problem olmadığını açıqladı. Amerikada ilk insan beyninə çip yerləşdirildi. Təfərrüatlar İTV Xəbərdə. Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbər ölkədə və dünyada baş verən ən son xəbərlərlə efirdədir. Azərbaycan Dövlət Sığorta Komersiya Şirkəti ləğv edilib, bu barədə Prezident İlham Əliyev fərman imzalayıb. Nazirlər Kabineti və Azərbaycan İnvestisiya Holdingi bu fərmandan irəli gələn məsələləri həll edəcək. İTV Xəbərə baxırsınız. Bakı Ağır Cinayətlər Məhkəməsində bacısını amansızlıqla qətlə yetirməkdə təqsirləndirilən 56 yaşlı Azər Əfəndiyevə hökm oxunub. O 18 il müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, hadisə ötən il Binəqədi rayonundakı mənzillərdən birində baş verib. Təqsirləndirilən şəxs onunla birlikdə yaşayan bacısı 58 yaşlı Məlahət Əfəndiyevanı döyüb, bədəninin müxtəlif nahiyələrinə çoxsaylı yumruq və təpik zərbələri endirib, siqaret kötüklərini basmaqla söndürüb. Məlahət Əfəndiyev döşəməyə yıxılıb, başının sağ nahiyəsi qaz sobasının kənarındakı kafelə dəyib və nəticədə ölüb. Bu və digər cinayət hadisələri və başa çatmış məhkəmə prosesləri barədə daha ətraflı bazar günü saat 00:05-də qanundan kənar verilişində baxa bilərsiniz. Masallıda 28 yaşlı gənc həmkəndlisini öldürməkdə şübhəli bilinir. Məlumata görə o, həmkəndlisinin baş və bədəninin müxtəlif nahiyələrinə yumruq və təpik vuraraq ona çoxsaylı xəsarətlər yetirib. Həmin şəxs ağır vəziyyətdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq, o bir neçə gün sonra xəstəxanada dünyasını dəyişib. Hadisə ilə bağlı rayon prokurorluğunda cinayət işi açılıb. Tovuzda evin hamamındakı qızdırıcı partlayıb. Hadisə nəticəsində 27 yaşlı kənd sakini bədəninin 2-ci və 3-cü dərəcəli yanığı diaqnozu ilə xəstəxanaya yerləşdirilib, vəziyyətinin ağır olduğu bildirilir. Məlumata görə hadisə zamanı qadın evdə tək olub. Çayda suya azdır ya da çox. Kürün səviyyəsi indi də həddindən artıq çoxalıb. Nəticədə suyun təzyiqinə tab gətirə bilməyən qayalıqlar uçub. Bu da kürün dəniz suyu ilə qarışmasını qaçılmaz edir. Sujeti izləyək. Son günlər yağıntının intensivləşməsi Kürdə vəziyyəti bir qədər gərginləşdirib. Balakürün deltasında vurulan su aşıran bəndin sağ sahilindəki qayalıqlar suyun təzyiqinə tab gətirməyib və uçub. Kür səviyyəsi həddindən artıq qalxdı və oradan partlatdı. Bu qoyduqları bir dənə şambo su davam gətirə bilmədi. O su ötürücü su ötürə bilmədi. Və üstündən axaraq o ayınla bənd var idi. Bəndi də partlatdı və o tökdükləri qravil hamısı getdi Xəzər dənizinə. İndi yenə də bu su diyansa, şor su olacaq gədə səliyanda. Bu şor su qarışacaq dəniz, gədə girəcək kürə, beləncə əkin sahələri hamısı bərbad olacaq. Su aşıran bəndin sağ hissəsində çay sürətlə axdığından uçan qayalıqların əhatə dairəsi də genişlənir. Dəniz suyunun yenidən Kür çayına qarışmaq təhlükəsi yaranıb. Kürün bizə xeyri, bu qabağı kəsilməyən xeyri var idi ki, həm heyvan qaradır, həyətdir, bazadır, məsələn, sudan çox istifadə edirik də biz. Yəni, heyvan qaraya görə, həyətə görə, əkin sahəsində görə, yaxşı idi. Və bunun burada partlamağı, yəni, suyun qapının dayaz ənsiz qoyulduğuna görə, bu su oradan davam vermədi. Su çoxaldığına görə partladı oradan. O tərəf sünürdü, axdı, axar çoxaldı. Məsələ ilə bağlı Neftçala rayon suvarma sistemləri idarəsi ilə əlaqə saxladıq. İdarədən şifahi olaraq bildirildi ki, son günlər yağıntının intensiv olması torpağı yumşaldıb və qayalıqlar yuyularaq çay öz məcrasını dəyişib. Çayda suyun səviyyəsi aşağı düşən kimi yuyulan hissədə bənd bərkitmə işlər aparılacaq. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Neftçala.
Pirşağı gölündə vəziyyət heç də ürək açan deyil. Yaşayış məntəqəsinin yaxınlığında yerləşən su hövzəsində antisanitar vəziyyət hökm sürür. Bir vaxtlar balıqların üzdüyü göl indi məişət tullantıları poligonuna çevrilib. Əməkdaşımız Maya Sabirqızı sözü gedən məsələni araşdırıb, əlaqədar qurumlardan münasibət öyrənməyə çalışıb. Zibil hərəsi bir tərəfdən, balığı qırırlar, gəlir. İyindən şey burada yaşamaq olmur. Neçə dəfələrini müarizə etəyəm ki, baxan yoxdur. Söhbət Sabunçu rayonu Pirşağı qəsəbəsində yerləşən Pirşağı gölündən gedir. Ərazinin təmizliyinə kölgə salan bu mənzərə haqqında yəqin ki, danışmağa ehtiyac yoxdur. Bir vaxtlar balıqların üzdüyü bu göldə indi məişət tullantıları üzür. Sakinlər deyirlər ki, qəsəbədə yaşayanların bəzisi zibil konteynerlərin uzaqda olmasına bəhanə edərək zibillərini gölə atırlar. Qab orada da qab atan yoxdur, nə də baxan yoxdur. Qabın qırağına tullaya çıxıb gedir. Zibilləri, yeşikləri orada maşın gəlir, götürür. Böyrünə başında görürsünüz da yolun qırağında hamısı tökürlər. Pirşağı gölünün ətrafı məişət tullantıları ilə dolu olması bir yana, burada yaşayan sakinlər bildirir ki, yayda və küləhli havada üfunət iyindən durmaq burada mümkün deyil. Amma görünür, bəzi sakinləri bu heç də narahat eləmir. Özləri belə deyirlər. Hətta bildirirlər ki, əvvəllər bura qrunt su yığıntısı olub, sonradan gölə çevrilib. Məsələ ilə bağlı yollandıq Sabunçu rayon icra hakimiyyəti başçısının Pirşağı qəsəbəsi inzibati ərazi dairəsi üzrə nümayəndəliyə. Bildirdilər ki, nümayəndə hal-hazırda ərazidə yoxdur. Ona görə qurum rəsmisi ilə telefon əlaqəsi saxlamalı olduq. Qeyd olunan məsələ ilə əlaqədar həmin ünvanı tərəfimizdən dəfələrlə baxış keçirilmişdir. Məlumat üçün nəzərinizə çatdırırıq ki, sözü gedən ərazinin yaxınlığında tullantı konteynerlərinin olmasına baxmayaraq, sakinlər tərəfindən görünən ətrafında məişət tullantıların atılması halları davamlı olaraq təkrarlanır. Ərazi Sabunçu rayonu mənzili kommunal təsərrüfat idarəsinin dislokasiyasına aid olmasına baxmayaraq, hal-hazırda həmin ərazidə idarənin əməkdaşları tərəfindən tullantıların təmizlənməsi ilə bağlı lazımi tədbirlər görülür. Deyilənləri sakinlər də təsdiqlədilər. Bildirdilər ki, bizim çəkilişimizdən sonra rayon icra hakimiyyətinin nümayəndələri dərhal əl-ayağa düşərək uzun illərdir həll olunmayan problemi bir saata həll ediblər. Maya Sabirqızı, Atababa Vəliyev, İTV Xəbər. Xəbər buraxılışımız davam edir. Hazırda Azərbaycanda dövriyyədə olan dollar əskinasların köhnə və təzə məsələsi yoxdur. Bunu Azərbaycan Mərkəzi Bankının sədri Talih Kazımov keçirdiyi mətbuat konfransında deyib. O bildirib ki, əsassız iddiaya görə əhali banklardan bu dollarları almır. Nəticədə həmin pullar bankda qalır. Kimsə bu məsələni qaldırıb və bunun nəticəsi olaraq əhali bu dollarları almır banklardan. Həmin pullar qalır bankda, bank neynir? Bu bank bu pulları göndərir xaricə, oradan təzə pul sifariş eləyəndə, təzə deyəndə ki, yeni əskinazı sifariş, o komissiya ödəyir ona. Doların açıq yaşıl rəngində almasını imtina etdiyinə görə banklar artıq bilmirlər, öz xərclərini necə ödəsinlər. İTV Xəbərə baxırsınız. Azərbaycanın Avropa Şurasından çıxması məsələsi Prezident Administrasiyası, Milli Məclis və Xarici İşlər Nazirliyinin ekspertlərinin iştirakı ilə müzakirə edilib. Bu barədə Trend İnformasiya Agentliyi xəbər yayıb. Məlumata görə müzakirələrdə Aşbada Azərbaycana qarşı qərəzli münasibətə və əsassız iddiamlara cavab olaraq Azərbaycanın Avropa Şurasından çıxması və Beynəlxalq Məhkəmənin yurisdiksiyasını tanımaqdan imtina məsələsinin siyasi, hüquqi parlamentləri danışılıb. Xatırladaq ki, Avropa Şurası Parlament Assambleyasının qərəzli siyasətindən sonra Azərbaycan nümayəndə heyəti Aşba ilə əməkdaşlığı və təşkilata iştirakını qeyri-müəyyən müddətə dayandırıb.
Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyaların növbəti 6-cı iclası başlayıb. Trend xəbər verir ki, İcavanla Qazax sərhədində keçirilən görüşdə Azərbaycan heyətinə Başnazirin müavini Şahin Mustafayev, Ermənistan tərəfindən isə bu ölkənin Başnazirinin müavini Nüger Qırqaryan rəhbərliyi edir. Xatırladaq ki, tərəflərin 5-ci və sonuncu iclası keçən il noyabrın 30-unda Azərbaycan-Ermənistan sərhəddində baş tutub. Cənubi Qafqazda uzunmüddətli sülhün bərqərar olmasının ən yaxşı təminatı Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında 2020-2022-ci illərdə imzalanmış üçtərəfli razılaşmaların tez bir zamanda ən yüksək səviyyədə icra olunmasıdır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova keçirdiyi brifingdə deyib. O, bu sözləri Ermənistanın başnaziri Nikol Paşinyanın Azərbaycana qarşılıqlı silahlara nəzarət mexanizmi, habelə hücum etməmək haqqında fakt imzalamağı təklif etməsinə münasibət bildirərkən deyib. Bundan başqa Xarici İşlər Nazirliyinin sözçüsü Ermənistana NATO ilə bağlı xəbərdarlıq da edib. Onun sözlərinə görə Ermənistan NATO ilə yaxınlaşmaq istəyirsə, bunun nə ilə nəticələnəcəyini də başa düşməlidir. Avropa İttifaqı ölkələri Rusiya Mərkəzi Bankının dondurulmuş 100 milyardlarla dollarlıq aktivlərini Ukraynaya çatdırmağı planlaşdırır. Rusiya-Ukrayna savaşı isə davam edir. Rusiya tərəfi Ukraynanın şərqində irəliləyir. Ukrayna parlamenti öz növbəsində səfərbərlik qaydalarını sərtləşdirmək niyyətindədir. Rusiya Ukraynanın şərqində irəliləməyə davam edir. Sutka ərzində Ukraynanın bir sıra şəhərləri raket və dron hücumuna məruz qalıb. Hücumların bir çoxunun qarşısı alınsa da, hamısını zərərsizləşdirmək mümkün olmayıb. Rusiya hərbiçiləri Ukraynanın şərqindəki Avdiyevka istiqamətində bir sıra mövqələri ələ keçirdiyini açıqlayıblar. Baş verənlər fonunda Ukrayna prezidenti Volodymyr Zelenski ölkə parlamentinə ordu səfərbərliyi qaydalarının sərtləşdirilməsinə dair qanun layihəsini təqdim edib. Həmçinin ölkə lideri ordunun daha 450-500 min personala ehtiyacı olduğunu da diqqətə çatdırıb. Avropa İttifaqı ölkələri Ukraynaya dəstək olmaq məqsədilə Rusiya Mərkəzi Bankının dondurulmuş yüzlərlə milyard dollarlıq aktivlərinin Kiyevə ayrılması ilə bağlı təklifi müzakirə edirlər. Geri gəlmişkən Fransa Prezidenti Emmanuel Macron, Amerika Birləşmiş Ştatlarının Ukraynaya yardımı dayandırmasının müharibənin gedişatına təsir etməyəcəyini və Avropanın burada rolunun böyük olduğunu bildirib. Rusiyanın qısa və uzun müddətli qələbəsi bizim üçün ağır ola bilər. Ona görə də məntiqli olaraq nəyin bahasına olursa olsun, bu və gələcək illərdə Ukraynaya dəstəyi davam etdirməliyik. Bu dəstək silah və sursat, təlim proqramlarından ibarət olmalıdır. Bu isə Rusiyanın təcavüzünün dayandırılmasına və davamlı sülh danışıqlarına gətirib çıxaracaq. Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrell də Ukraynaya yardımın davam etməli olduğunu bildirib. Ukraynanın daha çox silah-sursata ehtiyacı var. Rəsmi Kiyevlə bağlı aydın öhdəliklərimizə sadiq qaldığımızı göstərməliyik. Müəyyən qədər boşluqlar var və onları doldurmaq lazımdır. Qeyd edək ki, Avropa İttifaqı ölkələri fevralın 1-i, daha sonra isə fevralın 14-15-də Ukraynaya maliyyə yardımı ayrılmasını müzakirə etmək məqsədilə toplaşacaqlar. Belə ki, Macaristan Ukraynada korrupsiya hallarının olduğunu və Qərbin dəstəyinin nəticə vermədiyini əsas gətirərək Ukraynaya maliyyə yardımının ayrılmasına qarşı çıxır. İttifaq isə onu fikrindən döndərməyə çalışır və Ukraynaya qarşıdakı 4 il ərzində fasiləsiz dəstək vermək üçün 2024-2027-ci illər büdcəsinə 50 milyard avroluq fondun daxil edilməsini istəyirlər. Pakistanın keçmiş başnaziri İmran Xan və həyat yoldaşı korrupsiyada ittiham olunaraq 14 il müddətinə azadlıqdan məhrum ediliblər. Onların hər ikisinə 10 il müddətinə dövlət vəzifəsi tutmaq qadağan edilib. Bu barədə onların vəkili və həbsxana rəsmiləri məlumat veriblər. Hökum siyasətçinin dövlət sirrini açmaqda təqsir bildiyi başqa bir iş üzrə 10 il həbs cəzası almasından bir gün sonraya təsadüf edir. Cəzaların paralel qaydada çəkiləcəyi bildirilir.
Növbəti xəbərimiz Amerikada ilk dəfə insan beyninə çip yerləşdirilib. Çip sayəsində sadəcə düşünməklə telefon və ya kompüter vasitəsilə hər hansı bir cihazı idarə etmək mümkün olacaq. Ekspertlərin fikrincə telepatiya adlandırılan çip eyni zamanda beyin və onurğa beyni zədələri olan insanlara yeni imkanlar yaradacaq, həmçinin piylənmə və depressiyaya kimi problemlərə kömək edəcək. Düşüncə gücü ilə kompüteri və telefonu idarə etmək mümkündürmü? Bu suala cavab axtaran Elon Musk'ın Neuralink şirkətinin mütəxəssisləri ilk dəfə insan beyninə çip yerləşdiriblər. Onlar tənzimləyici orqanlardan lazımi təsdiqi aldıqdan sonra uğurlu əməliyyat həyata keçiriblər. Bu, böyük nailiyyətdir. Ancaq real nəticəni 1-2 ildən sonra görə biləcəyik. Cihazın işində hər hansı bir problem yaranmasa, bu, beyin-kompüter interfeysi üçün böyük fürsət yaradacaq. Neuralink insanın sinir sistemi ilə kompüterlər arasında əlaqə yaratmağı hədəfləyən şirkətlərdən biridir. Beynə çip yerləşdirilən pasiyent barədə ətraflı məlumat verilməsə də, bilinir ki, məhsulun ilk istifadəçiləri fiziki məhdudiyyətli şəxslər olacaq. Düşünürəm ki, şirkət bunun üçün Bluetooth siqnaldan istifadə edir. İmplant sayəsində beyindən kompüterə elektrik siqnallar göndəriləcək. Həmin siqnalları açan kompüter insanın istəkləri barədə mesaj alacaq. Buna görə də çip telepatiya adlandırılıb. Bu cihaz sayəsində sadəcə düşünməklə telefon və ya kompüter vasitəsilə hər hansı bir cihazı idarə etmək imkanı yaranacaq. Fikrimcə, bu yeniliyi gələcəkdə yalnız telefona nə edəcəyini, kompüterin kursoru hara köçürəcəyini bildirmək üçün istifadə olunmayacaq. Bu cihaz perspektivdə robota və ya protezə siqnal ötürmək üçün nəzərdə tutulub. Rəqiblər artıq illərdir ki, beyinlə qarşılıqlı əlaqə yaradan implantlar üzərində işləyirlər. BlackRock Neurotech şirkəti ilk dəfə 2004-cü ildə kompüterla əlaqə yaratmaq üçün beynə cihaz yerləşdirib. Bu layihənin də məqsədi fiziki məhdudiyyətli şəxslərin imkanlarını genişləndirmək idi. Digər şirkətlər yalnız tip sahəsinə diqqət yetirir. Elon Musk isə bu sualı verməkdən çəkinməyib. Niyə ancaq tip sahəsinə yönəlməliyik? Bu layihənin təqdim etdiyi imkanlardan istifadə edə biləcəyimiz başqa sahələr də var. Hər kəs məlumatları qoruyub saxlamaq üçün çipdən istifadə edə bilər. İmplantın bacarıqları dünyaya ilk dəfə meymun üzərində göstərilib. 2023-cü ildə Neuralink insan üzərində sınaqları keçirmək üçün icazə alıb. Bu il isə insan beyninin imkanlarını daha da inkişaf etdirmək məqsədi ilə gələcəyə növbəti addım atılıb. Birləşmiş Krallıqda ənənəvi Viking festivalı keçirilib, şənlikdən görüntüləri şərtsiz təqdim edirik. Sizə çatdıracağımız xəbərlər bunlar idi, hörmətli tamaşaçılar. Bizi izlədiyiniz üçün təşəkkür edirik.